Azerbaycan'ın immigrasiya edilen Ruslara kadar gelişmiş. Zaten Ruslar her çətin vəziyyətdə Azərbaycana gəliblər. Orta Asiya gəliblər. Yəni biz sığınacaq yeri olmuşuq Rusların, normal Rusların. Ancaq zalim Ruslar onlara da düşmandılar. İnşallah onlar da bir ağlı başına yığar. Bizdən də bir dərs alarlar, bir millət tərbiyəsi bizdən də görərlər. Yəqin ki vətənlərinə gedib biraz da orada mədəniyyətini artıralım. Biz zalımın əksinəyik hər zaman. Yəni Rusiya bu müharibədə zalım hökmündədir. Ukrayna məzlum öz vətənini qoruyur bizi kimi. Əlbət ki Ukrayna tərəfdədir. Azərbaycanın müttəfiqi belə deyək Türkiyə var. Ancaq yenə deyim dövlətlər arasında maraqlar var. Hər kəs öz marağına uyğun özünə müttəfiq seçir. Bizə hal-hazırda marağına uyğun olaraq İsrailin güclü marağı var bizdə. İranın da marağı var. Yəni, hər kəs istəyər bizdən bir bitişə qoparsın, bir hökumiyyəsi olsun. Müttəfiqimiz Türkiyədən başqa yenə də bir yoxdur. Tam səmimi olaraq belə dostluq, qardaşlıq əlaqələri sizə var, yoxsa bu sizə görə sadəcə dövlətlərin öz şəxsi marağına görə? Ölkələrlə mi, yoxsa nə fərqi? Yox, millətlər arası belə deyək. Millətlər arası yəni həqiqətən özbəklərdir, Türkiyədir, türkiyəllərdir, tək türk yox ha, Türkiyənin kürdləri belə bizlə qardaşdırlar. Biz bir-birimizi sevirik onları. Rusiyanın demək olar ki, yaxın insanlar bizə də dəyər verən, yəni Rusun kiçik qardaşı Laçı Burad deməyən Ruslar belə bizə çox gözəl. Ukraynanı çox sevirik, Ukrayna halisini çox sevirik. Azərbaycan NATO-ya qoşulmağını istəyirsiniz? İstəyərəm. Azərbaycanın NATO-ya qoşulmağını istəyərəm. Niyə? Həqiqətən istəyərəm. İnkişafdır. Həm inkişaf eləmiş ölkələr sırasına girərik, həm Rusun daim başımızın üstündə olan o Damoklov qılıncından qurtularıq. Az da olsa da bir ümid kimi. Əsas da Rusiyadan qorunmaq üçün NATO-ya girməyə çox dəstəkləyirəm. Belə deyək, NATO-nun əsas şüarı desək, bütün müharibələri və s. bunların hamısının həmrəliyi və sülh yolunu təmin etməkdir. Siz də bunlar razılaşdığınıza görə daha çox bəli, NATO, yəni məqsədi o məqsədlə qurulubdur. Amma əlbət ki, o NATO-nun rəhbərlərinin xüsusi ayrı siyasətləri var, onlar istədiyi vaxtı yoz ola bilirlər. Sözüm, İraka da girdilər, orada, burada, Liviyada girdilər. Yəni, NATO-lu nə tərbiyə? Biz onun kitabda yazılan müsbət tərəfinə tərəfdar. Yox, o işğalçı tərəfi zaten hər kəs onları sevdir. Heç kimi düşman bilmir. Yəni, bizə düşman lazım deyil ki, hamımız özümüz yaşayır. Ancaq bizi düşman var, görənlər var. Məsələn, erməni bizim varlığımızı düşmandır. Erməni biz özümüzü qorumalıyıq, ancaq ona da düşman gözündən baxmasaq, bir də görür evimizin içindədir. Yəni biz heç kimi düşman görmürük burada. Ancaq özümüzü qorumaq üçün bizə də, nə deyim, qoruma strategiyasından düşman gördüyümüz erməni var, Rusiyanın yenə də şovinist qüvvələri var, İranın da, yəni özünü qorumaq məqsədindən, yoxsa bizi zəhv eləmək məqsədindən İranın da bizə qarşı əks həmlələri var. Yəni, bu da düşman deyil. Biz özümüzü müdafiə eləmək üçün, evimizi müdafiə eləmək üçün hər bir şeydən canımızı belə verməyə hazırdır.